Talman Səmədov, Azərbaycan rayon prokuroru, Sal Bağırov, Azərbaycan rayon müstəntiqi. Mən hər zaman məni onlar hədələyir. Laçın rayonu Afşar kənd sakini Niyaz Quliyev həmkəndisi tərəfindən aldadıldığını deyir. O bildirir ki, şikayəti əsasında qarşı tərəfə cinayət işi açılıb. Hətta son 3 ay ərzində pulunu qaytarılacağını da deyən Niyaz Quliyev iddia edir ki, Ağcabədi rayon prokuroru Salman Səmədov və Ağcabədi rayon prokurorluğunun müstəntiqi Vüsal Bağırov pulun qaytarılmasına mane olurlar. Hətta Niyaz Quliyevə onu həbs edəcəkləri ilə hədə qorxu da gəliblər. Mənim həmkətlim məni aldadıb, pulumu mənim sevdi. Mənim bu barədə bütün orqanlara şikayət verdim. Bir ilə yaxındır ki, bir ildir ki, onun haqqında cinayət işi başlanılır. Bu bir il ərzində mənim getmədiyim, çalmadığım qapı yoxdur. Bu son 3 ayda mənim pulumun qaytarılması işi elə çatdı ki, pulum qaytarılırdı. Bu qaytarılığı yerdə Azərbaycan rayon prokuroru ilə müstəntiqi bu işi vurdu. Vurdu və mənim pulumun verilməsini dayandırdı. Mən prokurorun qəbulunda oldum. Prokuror məni hədələdi ki, səni tutacağım. Salman Səmədov, Azərbaycan rayon prokuroru, Sal Bağırov, Azərbaycan rayon müstəntiqi. Mən hər zaman məni onlar hədələyir və deyir, hara git, şikayət versən deyir. 24.500 dollar pul idi, o 4 nəfərin pul idi. Bir nəfər bizi dolandıranın, qohumunun pulunu ödədiyi 4.000 dolları. Qaldı biz 3 nəfərin 20.500 dolları. O da ödənirdi, onu da prokurorla müstəntiq buyurdu. Baş prokurorluqda qəbulda olan Niyaz Quliyev əlavə edib ki, baş prokurorluğun göstərişlərinə belə rayon prokurorluğu tərəfindən əməl olunmur. O iddia edir ki, Salman Səmədov və Vüsal Bağırov küllü miqdarda rüşvət aldıqlarından işə obyektiv baxmırlar. Həmin pul ödənən qadının adından götürüb bu yanlış baş prokurorluğa məlumat verilib. Onun adından telegrama vurulub, saxta. O barədə disk yazısı da var, səs yazısı, əl yazması da var. Qadının göstərir ki, mən nə telegramdan xəbərim var, nə o izahatdan xəbərim var. Bunu da hamısı baş prokurorluqda da məni Kəmal Qılıcov qəbul elədi, ayın 10-unda. Çox sağ olsun, yaxşı qəbul elədi, göstərir ki, amma Ağcabədi rayon prokurorluğu bunların heç birisinə məhər qoymur. Onu aldığım məlumata görə ondan çoxlu miqdarda pul alıb rüşvət. Həmin adamdan çoxlu miqdarda rüşvət alıb, maraq onun üçün də qoruyur onu. Mən bu səsimi cənab prezidentə və ölkəmin qanunlarına inanıram. Cənab prezidentə hörmət bəsləyirəm. İnanıram ki, o mənim bu işimə mənə köməklik göstərəcək ki, mənim pulum ödənsin. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.